Nədir qoca baxdı məni titrədən? Həbsi qoca. Elə bil canıma soyuq tər gəlir. Görəsən ölümdür, nədir bu görən? Yuxu da gözümə bir təhər gəlir. Ayaqqablarımın bağını belə özüm bağlayıram, özüm açıram. Əcəl ki qapımı döyməyib hələ. Hara tələsirəm, hara qaçıram. Əcəl, yorğanımı gecə vaxtı sal. Eşidən olmasın, duyan olmasın. Alanda canımı kişi kimi al. Ölüm xəbərimi yayan olmasın. Saniyə-saniyə dəyişir halın. Gözümə pis dəyir nəsə bu yuxu. Biraz tez qərar ver. Ölüm ya qalım, yuxu gözlərindən tökülür axı. Mən səni şəxsən özümdən danışıram ki, gələn mərhələdə görmək istəyirəm. Görmək istəyirəm, çünki sən təsadüfi insan deyilsən. Yəni bu müsabiqə. Bu mənim fikrim. Demək istəyirəm. Yoxdursa işarəni qaldırsın. Mən belə gənclərimizlə fəxr edirəm. Nə yaxşı ki, doğrudan da belə gənclərimiz var ki. Münsiflər sizə yaşından qabaqlı öncəni görürlər. Çox sağ olun. Bir dostum.